Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Belə bir gözəl 2 mərtəbəli 4 otaqdan ibarət həyət evi çəkib göstərirəm. Evimiz tam təmirlidir, komik xətləri çəkilib, qazı su işığı daimidir. Sənət kurbçadır. Evimizin giriş hissəsidir. Sağda yerləşir qonaq otağı, belə bir geniş qonaq otağı var. Burada yerləşir mətbəx. Birinci mərtəbədə qonaq otağı, mətbəx, hamam, tualet. İkinci mərtəbədə 3 yataq otağı və hamam, tualeti yerləşir. Kupça aldı qeyd etdiyim kimi. Plənkənin altında qladovkası da var. Artıq əşyaları yığmaq üçün. Yerləşmə yeri Xırdalan şəhəri tam mərkəzdə, Texkoma yaxın. Bütün pəncərələrin də qarşısı açıqdır. Hər birinə gün işığı düşür. Gördüyünüz kimi. Otaqlar kifayət qədər geniş ölçüdədir. Buradan balkona çıxışdır. Qiymət 70 min manatdır, əlavəyə endirim nəzərdə tutulub. Əlavə məlumat üçün əmlakçı ilə əlaqə saxlayın. Danışın, gəlin baxın. Sağ olun.